Hər kəsə salam, kanalımıza xoş gəldiniz. Dünyada ən böyük var dövlət təhsildir, ən böyük yatırım da təhsilə olan yatırımdır. Xatırlayıram, biz Şuşadan qaçqın düşüb gələndə çox yoxluqlar gördük. Anam, atam bizə bəlkə də geyimdə, bəlkə gəzməkdə çorluq versələr də təhsillə bağlı heç vaxt qızırqalanmadılar. Anam, atam, iki qardaş, bir bacı üçümüzə də ali təhsil vermək üçün çox əziyyət çəkdilər. Şükür bu günümüzə, ona görə də bizim ailəmizdə ən vacib olan təhsildir. Bu il isə bacımın oğlu Azər balamız tələbə adını qazandı. Şükür, maşallah olsun bütün ailələrə, biz də onun içində. Elmlə birlikdə başqa cür heç kəs, heç kəsə üstünlük eləyə bilməz. Bu sözləri Zaur Baxşəliyev Instagram hesabında anasının doğum günündə pəmdə bacısı oğlunu təbrik edərək paylaşıb. Biz də həmin video görüntünü sizə təqdim edirik. Bugün ailəmizdə çox əlamətlər bir gündür. Bacım oğlu Azər bəy tibb universitetinə ingilis dilinin tibbinə daxil olubdur. Və onu qeyd edirik. Və məndən arxada ailəmizdə 6 həkim görürsünüz hal-hazırda. Maşallah. Və biri də 6 şəxs olacaq inşallah. 7-ci həkim. 7 həkim.